Şirvanda toy məclisində baş vermiş insidentlə bağlı hadisə yerinə polis əməkdaşları, kriminalist ekspertlər cəlb olunub. Kütləvi zəhərlənməyə səbəb olmuş vasitələrdən nümunələr götürülüb. Şirvan şəhər polis şöbəsindən APA-ya verilən məlumata görə zəhərlənənlərin sayı 19 nəfərdir. Onlardan 13 nəfəri qadın, ikisi isə az yaşlıdır. Hazırda zəhərlənmiş şəxslərə Şirvan və Hacı Qabul xəstəxanalarında tibbi yardım göstərilir.